illik istehlak limiti 1700 kub metreden 2200 kub metre kadar yükseldilir. Mevcut karara esasen alabı olarak 300 bin abonent de bu imkanlardan istifade edecek. Bu da təxminən 1 milyon 200 bin nəfər olacak ve beləliklə əvvəlki rejimdə abonentlerin 70% istifadə edirdisə güzəşli tariflərdən bugünkü qərardan sonra bu hədd 85%-ə qədər artacaq. Sabahdan sıfırdan başlanacaqdır və bir il götürüləcək gələn ilin may ayının birinə dək.